Salam əziz caz sevərlər. Caz ulduzları verilişinə baxırsınız. Bu dəfə mən Tofiq Həsənsoy Azərbaycan cazının görkəmli nümayəndələrindən biri. Sözün əsl mənasında virtuoz improvizəçi, həm tenor, həm alt, həm soprano saksafonda, klarnetdə, fortepianoda əla ifaçılıq qabiliyyətinə malik Tofiq Şabanovun yaradıcılığından danışacağam. Faciəli şəxsi həyatı, doğmalarının həyatda olmaması səbəbilə demək olar ki, Tofiq Şabanov haqqında elə də böyük, bol informasiya yoxdur. Amma onun sənət dostları, həmkarları, yaxınları ilə ünsiyyətdən onların xatirələrinə müəyyən məqamları əks edib öyrənmişik və çalışacaq verilişimiz ərzində sizin nəzərinizə çatdıraq. İndi İsraildə yaşayan həmyerlimiz, caz tarixini çox yaxşı bilən Tofiq Mirzəyev mənə danışır ki, onun fikrinə görə Azərbaycanda virtuozluğuna görə seçilən 3 musiqiçi olub 20-ci əsr Azərbaycan caz tarixində. 1. Pərviz Rüstəmbəyov, 2. Vaqif Mustafazadə və 3. Tofiq Şabanov. Sual verəcəksiniz, bəs Rafiq Babayev, tutaqı Arzu Hüseynov, Vaqif Sadıqov da bura əlavə etmək olarmı? Amma Tofiq Mirzəyev bildirir ki, mən sırf virtuozluq baxımından bunu nəzərdə tuturam. Bu mənada bizim haqqında danışdığımız, bəhs etdiyimiz Tofiq Şabanov fərqlənirdi. Tofiq Şabanov Bülbül adına orta ixtisas musiqi məktəbinin fortepiano şöbəsini bitirib. Saksafon üzrə yox. Daha bir saksafonçumuz yadıma düşdü. Bakılı Vladimir Sermakaşov, hansı ki ötən əsrin 60-cı illərində çox populyar idi Sovet məkanında, İndo-Amerika Birləşmiş Ştatlarında yaşayır. O da Bakıda fortepiano sinfini bitirir. Bu nədən xəbər verir? Bu ondan xəbər verir ki, saksafonçu gərək klavişi, fortepianonu yaxşı bilsin. Bu onun ümumi musiqi dünya görüşünə müsbət təsir göstərəcək. Nəzəri, improvizə və harmoniya biliyinin artmasına səbəb olacaq və ümumilikdə onun saksafon ifasına təsir göstərəcək. Və elə Tofiq Şabanov da konservatoriyada təhsilini davam etdirməyib. O ümumiyyətlə klassik istiqamət üzrə saksafon məktəbini keçməyib. O sırf elə əvvəldən axıra kimi caz çalıb. Bəs necə oldu ki, Tofiq Şabanov fortepianonu atıb keçir saksafona? Demək, 1960-cı ildə Fransadan SSR-yə mühacirət etmiş Jak adlı müğənninin Bakıda konserti baş tutur. Ümumiyyətlə, Jakın musiqi müşahidini məhz Bakılı musiqiçilər həyata keçirərdi. Rafiq Babayev royaldə, klarinetdə Tofiq Mirzəyev, Sermakaşov saksafonda. Bax, elə həmin konsertdə klarinet alətində ifa edən Tofiq Mirzəyev əfsanəvi Tony Scott-in improvizəsini ifa edirdi. Və bunu görən Tofiq Şabanov yeni etmə çağlarından elə vurulur ki, bu caz musiqisinə və klarinetdəki ifaya qərara gəlir ki, mən nəfəsli alətdə ifa eləyəcəm. Əvvəlcə klarinetdə ifa eləyir, sonra isə keçir saksafona. Bax, indi izləyəcəyik Tofiq Şabanovun məharətli, şövqlü ifasını. Görün, o zibeydəni necə gözəl ifa eləyir. Thank you.
Biri var, əsərin notlarını ifa edirsən. Tutaq ki, bəstəkar və yaxud aranjmançı sənin qabağına notu qoyur. Sən görürsən, əsərin orkestrləşdirilmiş yeni aranjmanda olan versiyasını və notdan olduğu kimi ifa edirsən. Biri də var ki, sənin qabağına harmoniyalar qoyurlar və sən spontan yerindəcə improvizə edirsən. Bax, bu artıq cazdır. Faktik olaraq improvizə etmək qabiliyyəti caz musiqisində bizdə Pirik ləqəbli Pərviz Rüstəmbəyevdən başlayıb bu əfsanəvi saksafonçumuzdan. Ümumiyyətlə o dövrdə belə bir məktəb yox idi. Harmoniya biliyi, yəni belə bir xüsusi caz məktəbi olmadığından kimin qulaq yaddaşı və eşitmə qabiliyyəti güclü idisə, elə yadında saxladığı frazalara eşitdiyi harmoniyaya uyğun improvizə edərdi. 1957-ci ildə Moskvada Tələbə və Gənclər Festivalı baş tutur. Həmin festivalda bizim görkəmli bəstəkarımız, piyanoşumuz Rafiq Babayev öz ansambli ilə çıxış edirdi. Məhz həmin festivaldan etibarən bizim caz musiqiçilər harmonik hərflərlə improvizə etməyə başladılar. Yəni artıq həmin festivalda həm rusiyalı musiqiçilər, həm şərqi Avropadan gələn musiqiçilər var idi. Təcrübə mübadiləsi getdi, danışdılar, müzakirə etdilər və Rafiq Babayevin musiqiçiləri belə özü də daxil olmaqla bildilər ki, improvizə etməyin düzgün qaydası budur. Harmonik hərflər və sən improvizə edirsən. Bəs caz musiqiçilər arasında hansı saksafonçumuzu biz misal göstərə bilərik ki, bax, qarşısına ilk dəfə harmonik hərfləri qoyublar və spontan olaraq ilk dəfə gördüyü həmin o düzümdə sərras improvizə etməyi bacara bilərdi. Bu, Tofiq Şabanov olub. Özü də cazın müxtəlif stilistikalarında. Məsələn, tutaq ki, Charlie Parker kimi bebopu ifa edə bilərdi. John Coltrane kimi avantqardı ifa edə bilərdi. Hətta Dexter Gordon kimi gözəl balladaları ifa edə bilərdi. Bax, elə həmin balladalarından birinə indi qulaq asacağıq. Əzizə Mustafazadə ilə o The Very Thought of You adlı caz standarta müraciət edib. Yeah.
Haqqında bəhs etdiyimiz saksafonçumuz, caz musiqiçi Tofiq Şabanov, hətta bir müddət Vaqif Mustafazadənin yaratdığı Sevil ansamblinin də üzvü olub. Ötən əsrin 70-ci illərin əvvəllərində qısa da olsa az bir müddətdə o həmin kollektivdə çalışıb. Vaqif Mustafazadə vaxtı ilə verdiyi müsahibələrin birində bunu deyirdi. Ansamblin qarşısında duran əsas vəzifə İndiyənədək çox az ifa olunan və ya unudulmuş mahnıları yenidən canlandırmaqdır. Əlbəttə, repertuarımıza Azərbaycan bəstəkarlarının yeni mahnıları da daxildir. Kollektivə istedadlı musiqiçilər cəlb olunmuşlar. Çingiz Məmməd Tağızadə arqanda, Tofiq Şabanov saksafonda, Tahir Rızayev tarda, David Kofman kontrabasda müxtəlif müsabiqələrin qalibləri olan musiqiçilərdir. Royaldə isə mən çalıram. Bax elə həmin əməkdaşlıqdan doğan bir kompozisiyaya, bir gözəl musiqi nömrəsinə baxacaq. Orada da vokalçı Yalçın Rızazadənin də səsini eşidəcəyik. Tofiq Şabanovun da qısa bir müşahidəti olacaq. Sağlam gələcək təmiz sudan başlayır. Biz başladıq. Badamlıdan uşaqlar üçün saf və təmiz su. Norveçdə məşhur biofarma şirkəti tərəfindən istehsal olunan omega 3 balıq yağları 100% təbii məhsullu. Alimlərin araşdırmasına görə A, D, Y vitaminləri ilə zəngin omega 3 balıq yağı orqanizmdə iltihabın qarşısını alır, immunitet sistemini gücləndirir, bədənin metabolizmini normallaşdırır, ürək-damar xəstəlikləri riskini azaldır və stresdən qoruyur. Norveç istehsalı 100% təbii omega 3 ilə sağlam ola. Badamlıdan hədiyyələrlə dolu kampaniya. İlk dəfə 3 bidon sifariş verən hər kəsə su pompası, daxıl və bir çox hədiyələr. 5 bidon sifariş verən hər kəsə elektron pompa, bir paket buva suyu və çeşidli hədiyələr. Elə indi Ulduz 1947-yə zəng edin, qaynağından saf su sifariş verin. Sağlamlıq üçün, badamlı için. Norveçdə məşhur biofarma şirkəti tərəfindən istehsal olunan omega 3 balıq yağları 100% təbii məhsullu. Alimlərin araşdırmasına görə A, D, Y vitaminləri ilə zəngin omega 3 balıq yağı orqanizmdə iltihabın qarşısını alır, immunitet sistemini gücləndirir, bədənin metabolizmini normallaşdırır, ürək-damar xəstəlikləri riskini azaldır və stresdən qoruyur. Norveç istehsalı 100% təbii omega 3 ilə sağlam ola. Sudan başlayır. Biz başladıq. Badamlıdan uşaqlar üçün saf və təmiz su. Tofiq Şabanov, nəinki Azərbaycan,
Həm Ermənistan, həm də Gürcüstan cazında öz sözünü demiş musiqiçilərdən idi. Ümumiyyətlə, Ermənistan orkestrində, Arbelyanın orkestrində. Saksafonçular və demək olar, bütün musiqiçilər erməni əsli musiqiçilər idi. Amma onlar arasında Tofiq Şabanov kimi peşəkar improvizə etmək qabiliyyətinə malik musiqiçi demək olar, yox idi. Tofiq Şabanov sözün əsl mənasında peşəkar improvizəçi idi. Tofiq Şabanov həm alt saksafonda, həm də soprano saksafonda mükəmməl ifa edirdi. Hətta tenor saksafonda da. Və demək olar ki, o dövrdə xaricə getmək, qastrol səfərlərində olmaq imkanına malik musiqiçilər az idi. Bu mənada Arbelyanın orkestri fərqlənirdi və Arbelyan hər dəfə ona lazım olanda ki, tutaq ki, kimsə çıxacaq səhnəyə, notla yox, spontan improvizə edə biləcək bir musiqiçiyə ehtiyac duyanda həmişə Tofiq Şabanova müraciət edərdi və Tofiq Şabanov da ona olan ümidləri tam mənasında doğruldardı. Hətta qastrolların sayı o qədər çox olardı ki, Tofiq Şabanov bəzən bezərdi. Sənətdən bezməzdi, bəzən mübahisələrdən bezərdi. Çünki bədnam qonşularımız burada da öz təxribatçı niyyətlərini nümayiş etdirərdilər. Təsəvvür edin, bax, Beyruta səfərlərin birində, Sovet dövründə hələ, 17-18 erməni əsilli daşnak partiyaların nümayəndələri buna söz atardılar, deyərdilər ki, nəyə görə Ermənistan orkestrində bu Azərbaycanlı çıxış edir və Tofiq Şabanov da yerində dayanmazdı, onlarla mübahisə edərdi, onları yerində otuzdurmağı bacardardı. Günlərin bir günü Amerika Birləşmiş Ştatlarına qastrol səfərinə hazırlaşan Ermənistan orkestrinin rəhbəri Arbelyan Tofiq Şabanova müraciət edir ki, mənə bir gitaraçı tap Bakıdan. O dövrdə Bakı caz şəhəri idi və çoxlu musiqiçilərimiz ittifaqın müxtəlif orkestrlərində gözəl ifaları ilə seçilərdilər. Və Tofiq Şabanov gəlir Bakıya, bir müddət qalır burada və İrəvana döməyə iki gün qalmış yadına düşür ki, axı o gitaraçı tapmalı idi. Arbelyan isə Tofiq Şabanova tapşırmışdı ki, bu gitaraçı mütləq erməni əsli olsun. Çünki orada yuxarıdan tapşırıq gəlmişdi ki, orkestrin üzvləri gərək erməni soyadlı olsun. Tofiq Şabanov sorğu-sual edir, axtarır, görür kim var, hansı gitaraçı var. Burada isə hamının işi olduğundan heç kim o orkestrə getmək istəmir. Axırda Razindən, o vaxtki Razin qəsəbəsindən bir Çəçol ləqəbli erməni gitaraçını tapır. Çəçol ləqəbli bu musiqiçini yola gəlirlər. Və o gəlir İrəvana, elə ilk məktəcə onun qarşısına not qoyurlar. Çəçol isə deyir ki, axı mən notla ifa eləyə bilmirəm, mən spontan ifa eləyirəm. Bu zaman Arbelyan təəccüblənir və deyir Tofiq, mən səndən xahiş etdim ki, sən gitaraçı gətirəsən, amma sən erməni gətirmirsən. Orkestr ifalarından danışdıqsa, o zaman gəlin Tofiq Şabanovun orkestrdəki ifasını qulaq asaq, Big Band-də fikir verin. Həm müşahidçi kimi çox gözəl, bacarıqla müşahidə edir, həm də bir solist kimi necə solo ifa eləyə bilir.
Tofiq Şabanov İrəvanda çox yaşaya bilmir. Orada doğma mühit özünü tapmadığından qayıdır elə Bakıya, paytaxtımıza. Burada başlayır Rəşid Beybudovun rəhbərliyi etdiyi mahnı teatrında işləməyə. O zaman estrada mahnılarından əlavə Rafiq Babayevin hazırladığı o orkestrləşdirilmiş instrumental caz kompozisiyalarda da ifa edir, amma bu çox çəkmir. Çünki Rafiq Babayevlə müəyyən bir fikir ayrılıqları var idi. Bəs nədən ibarət idi həmin o fikir ayrılıqları? Məsələ bundadır ki, Rafiq Babayev hər hansı bir tutaq ki, Amerika caz standartını götürüb onun harmonik baxımından dəyişərdi, özününküləşdirərdi. Tofiq Şabanov isə bu yanaşmanı qəbul etmirdi. O deyirdi ki, bunu Amerika bəstəkarı yazıb, bu cür yazıb, o özü bilir necə yazır və bu cür də ifa etmək lazımdır. Onlar bu cür ifa edirlər, demək biz də bu istiqamətdə fəaliyyət göstərməliyik. Big Band orkestr öz yerində. Bəs akustik, kiçik heyətə malik olan caz ansambllarında Tofiq Şabanov özünü necə hiss edirdi? Az sonra biləcəyik. Özə swing yox, funk istiqamətində olan bir caz kompozisiya səslənəcək və 1994-cü ildə Qaya ansamblinin caz musiqiçilərdən ibarət olan heyəti ilə bir musiqi nömrəsinə baxacaq. Demək, Cavan Zeynalı Rodesdə, Tofiq Cəfərov bas gitarada, Rafiq Bünyadov elektro gitarada, zərb aletlərində Sigi Krasnyanski, və saksafonda Tofiq Şabanov, turbada isə Vyacheslav Bugayets, Freddie Hubbard'ın əfsanəvi bu turbaçının Super Blue kompozisiyasını ifa edirlər. 1983-cü ildə Bakıda baş tutmuş Vaqif Mustafazadənin xatirəsinə həsr olunan caz festival üçün pianoçumuz Vitali Volkov sözü gedən kompozisiyanı özünə məxsus formada aranjman etmişdi və Tofiq Şabanov həmin aranjmanı Qaya ansamblində də tətbiq edib. Thank you.
Ötən əsrin 70-ci, 80-ci illərində Azərbaycanda Bakıda olan saksafonçular arasında iki nəfəri xüsusilə qeyd edirdilər. Bir Tofiq Şabanov, digəri isə Arif Cahangirov. Hər ikisi indiki o alov qüllələri olan yerdə Moskva mehmanxanası var idi. Bax, onun restoranında işləyərdi. Demək, Arif Cahangirov alt saksafonda, Tofiq Şabanov isə tenor saksafonda ifa eləyərdi. Hər iki saksafonçunun öz pərəstişkarları, öz heyranları var idi. Bir qrup gələrdi Tofiq Şabanova qulaq asmağa, digər qrup isə gələrdi Arif Cahangirova qulaq asmağa. Ümumiyyətlə, o dövrdə restoranlar elə də çox deyil idi. Bax, elə bu restoranlarda qonaqlar gələnə qədər əvvəlcə estrada melodiyaları ifa olunardı, sonra isə hər iki saksafonçumuz sırf caz ifa eləyərdilər. Tofiq Şabanov və Arif Cahangirov arasında həm sağlam rəqabət, həm də dostluq mövcud idi. Arif Cahangirov mənə danışır ki, günlərin bir günü Danimarkadan White Label adlı ansambl gəlir Bakıya və onlar Moskva mehmanxanasında yerləşirlər. Və düşürlər restorana, qulaq asırlar Arif Cahangirov və Tofiq Şabanovun ifalarına və məhdlər qalırlarsa, əri günü isə jam session təşkil olunur. Sessiondan sonra həmin qrupun saksafonçusu Charlie Parker'in və Oliver Nelson'ın dərsliyini onlara hədiyə edir və hər iki musiqiçimiz həmin not kitabından yararlanırlar. Günlərin bir günü Moskva mehmanxanasının adından Kişinyova səfər edirlər Arif Cahangirov və Tofiq Şabanov Azərbaycan mətbəxi həftəsi keçirilir və orada onlar elə mükəmməl, elə virtuoz ifa edirlər ki, heç kim inanmaq istəmir ki, bunlar restoran musiqiçiləridir. Yəni kimsə deyir, bunlar restoran ifaçıları ola bilməz, bunlar əsl peşəkar musiqiçilərdir. Elədir ki, var əslində Arif Cahangirov da Moskvadakı orkestrdə vaxtilə fəaliyyət göstərib, sonra gəlib Bakıya, paytaxtımızda müxtəlif məkanlarda çalışıb və pedaqoji fəaliyyətlə indi məşğuldur. Eləcə də Tofiq Şabanov sadaladıq artıq Qaya ansamblində və digər ansambllərdəki ifaları ilə seçilir. Təsəvvür edin, bax, həmin Kişinyovda onların çıxışından sonra xahiş edirlər ki, bir muğam, bir Azərbaycan xalq musiqisi ifa olunsun və Tofiq Şabanov Sarı Gəlin xalq mahnısını elə gözəl milli çalarlarla və caz harmoniyaları ilə ifa edir ki, hamı onları alqışlayır, hətta aşbazlar da çıxır, deyir ki, bax, budur əsil Azərbaycan musiqisi. Piyanoçumuz Cahangir Mahmudov Abşeron mehmanxanasında bir restoranda işləyir və Tofiq Şabanova deyir ki, gəl mənim orkestrimdə fəaliyyət göstər. Demək, hər iki saksafonçunun xanım pərəstişkaları seçim arasında qalır. Gedək Abşeron mehmanxanasında Tofiq Şabanovun ifasına qulaq asaq, yoxsa gedək Moskva mehmanxanasına Arif Cahangirovun saksafon improvizələrinə qulaq asaq. Moskva demişkən, 1992-ci ildə Moskvada Qaya Big Band və xorunun 30 illiyi münasibəti ilə ayrıca bir konsert təşkil olunur. Orada Alek Lundström'in də orkestri iştirak edirdi və konsert zamanı belə kiçik bir jam session təşkil olunur. Orada Tofiq Şabanov bluz üzərində, baxın görün, necə improvizə edir.
Hakkında bahsettiğimiz saksafonçumuz Tofik Şabanov hatta filmde de çekilip. Nece alınıp bu? 1983 yılda rejissör Rasim Ocakov ve senarist Rüstem İbrahim Beyov Park adlı film çekildiler. Ve hemen filmde Vagif obrazını Tofik Şabanov canlandırıp. Aslında Tofik Şabanov her hansı bir kenar ona yad olan bir obrazı canlandırmıyor. Böyle özünü oynayıp saksafonçu obrazını. Filmin senaryo müellifi Rüstem İbrahim Beyov ile söhbetlerimizde bana bildirdi ki vaktiyle her iki musikçiyle o dostluk münasibetlerinde olup. Demek Arif Cihangirov ve Tofik Şabanov Masma Mehmanxanasındaki çıxışından sonra yavaş yavaş gəzə-gəzə düşerdiler aşağı Rüstem İbrahim Beyov gelə gələrdiler. Oturardılar, yerdiler, içerdiler, söhbət edərdiler, ünsiyyət qurardılar. Saksafonçu obrazına Arif Cihangirov'un siması uyğun gəlmirdi, çünki metis idi. Orada lazım idi bir Qafqazlı obraz olsun, əsl Azərbaycanlı obrazı və ona görə də Tofik Şabanov bu filmdə çəkilir. Filmin musiqisinin səs yazması Fialetov adına studiyada baş tutmuşdu və orada rayal arxasında Besame Mucho kompozisiyasını bəstəkar Emin Sabitoğlu ifa etməli idi. Emin Sabitoğlu ifa eləyir, amma özünə məxsus ifa eləyir. Tofik Şabanov nəsə həmin o ifanın üzərində improvizə edə bilmir. Bu zaman rayal arxasında Arif Cihangirov əyləşir və o dostunu elə müşahidə edir ki, Tofik Şabanov virtuoz improvizə edir və bu məqamda səs rejissoru deyir ki, yazıldı artıq, ehtiyac yoxdur. Bundan sonra Emin Sabitoğlu incir. İncir Arif Cihangirov da onunla danışmır. Çünki əslində Emin Sabitoğlu orada ifa etməliydi. Elə anlar ki, elə filmdə də rayal arxasında Arif Cihangirov əyləşir. Bas gitarada Nazim Quliyev və saksafonda da Tofik Şabanov Vagif obrazında görün necə Besame Mucho-nu ifa edirlər. Deyirəm, kaş bir ev tikdirəydik. Hamımız yığışırdı içinə. Naharı, günortanı, şamı bir yerdə eləyirdik. Bir süfrənin başında. Öz sağlığınıza. Sağ olun uşaqlar. Sağ ol. Sağ ol. Sonra Vika özü, öz ayağıyla gəlib çıxdı. Anamın ölümündən azca keçmiş bu evdə. Başqa bir qadının görünməyində nəsə günaha oxşar bir şey vardı. Thank you.
Xalq artisti Müğənni Mübariz Tağıyev mənə danışır ki, bir dəfə Tofiq Şabanovun üzvü olduğu orkestr Almanya Federativ Respublikasında qastrol səfərində olur. Elə Almanya musiqiçiləri də həvəslə orkestrin ifasına qulaq asırlar. Birdən Tofiq Şabanov Firon kompozisiyasında elə bir improvizə edir ki, Almanya orkestrin rəhbəri durur, gəlir, onun əlini sıxır və öz təşəkkürünü bildirir. Ötən əsrin 70-ci illərində haqqında bəhs etdiyimiz Tofiq Şabanov Mahni Teatrının tərkibində çalışarkən bir müddət onlara tətil verilir və fasilədən istifadə edən teatrın üzvləri Amerikada gəmidə orkestrin tərkibində fəaliyyət göstərirlər. Və hər axşam gəmidə qonaqlar üçün çıxışlar edərdi. Kimlər idi həmin musiqiçilər? Müğənnilər Mübariz Tağıyev, Xədicə Abbasova, Sergey Krasinski, rəqqasə Zita Tağızadə, Rafiq Babayev klavişi arxasında, Rövşən Rızayev bas gitarada, Tofiq Şabanov saksafonda və trubada Vaqif Abutalıbov. Yəni, Amerika caz mühitində də, yəni əcnəbi turistlərin də Tofiq Şabanovun ifasına çox xüsusi rəğbəti var idi. İndi isə biz Tofiq Şabanovun simfonik orkestrin müşahidi ilə bir ifasını qulaq asacaq. Bu ifa 1989-cu ildə Vaqif Mustafazadənin anım günü ilə bağlıdır və vəfat etməsinin 10-cu il dönümünə həsr olunmuş bir qala konsertdən nömrədir. Sözü gedən kompozisiya isə əfsanəvi bəstəkarımız dirijor Maestro Niyazinin Arzu romansıdır. Fikir verin, Tofiq Şabanov əvvəlcə kantanı olduğu kimi klasik qaydada ifa edir, sonra isə öz caz improvizələri ilə bizi arzuların qoynuna aparır.
Ötən əsrin 80-ci illərində Qaya ansamblinin bədii rəhbəri Teymur Mirzəyev böyük bir big band yaratmaq qərarına gəlir. Qaya artıq kvartet formasında deyil, bir orkestr formasında olacağı ilə. Bunun üçün nə tələb olunurdu? Musiqiçilər lazım idi, peşəkar musiqiçilər. Novosibirskdən bura musiqiçilər dəvət olunur. Demək, 4 turbaşı, 4 trombonçu, 6 artıq saksafonçu lazım idi. Demək, bunun üçün Azərbaycanlı musiqiçilərdən tutaq ki, Tofiq Cəfərov bas gitarada ifo eləyirdi, Sergey Krasiyans güzəl baletlərində ifo eləyirdi, tutaq ki, bizim Tofiq Şabanov isə saksafondakı virtuoz improvizələri ilə yadda qalırdı. Tofiq Şabanov bu kollektivdə musiqi rəhbəri olandan sonra isə səslənmə, sound, orkestrin səslənməsi dəyişdi və orkestr sanki Count Basie-nin orkestrini xatırladırdı. Yəni, həm swing var idi, həm drive var idi, bebop kompozisiyalarda ifa eləyərdilər və Tofiq Şabanov ömrünün sonuna qədər bu orkestrdə çalışır. Bax, indi izləyəcəyimiz musiqi nömrəsində də orkestrin üzvləri, nəfəsli alət ifaçıları öz məharətini nümayiş etdirirlər. Əvvəlcə tenor saksafonda Tofiq Şabanov improvizə edir, sonra alt saksafonda Mikhail Yevtushenko, Vyacheslav Bukaets trubada və Viktor Budarin trombonda improvizə qabiliyyətini göstərir. Ötən əsrin 90-cı illərin əvvəllərində ölkəmizdə gərgin ictimai-siyasi mühit hökm sürürdü. Və belə bir vaxtda Tofiq Şabanov Qaya ansamblinin bədii rəhbəri idi. Və musiqiçiləri bir yerə toplamaq, məşq keçmək və kollektivi dağılmağa qoymamaq gücü və cəsarətinə malik oldu Tofiq Şabanov. Çalışırdı, kollektivi qoruyub saxlasın. Düzü, Novosibirskdən olan musiqiçilər onlara bağışlanmış evləri satıb ölkədən köçüb getdilər. Bir tək Buqayetsdən başqa, çünki Şabanovla onlar dostluq edərdilər və birlikdə çox yaxın idilər. İndi isə elə Qaya ansamblinin bir ifasına tamaşa edəcəyik. Tofiq Şabanov Azərbaycan melodiyalarından ibarət olan bir papurini ifa edəcək. Həm saksafonda solosu, həm dirijorluğu və ümumiyyətlə səhnədə hərəkəti, geyimi, oyuna şaf bağlamışdı, həm ifası ilə, həm də ki görünüşü ilə çox zövqlü idi. Thank you.
Ötən əsrin 90-cı illərində Bakıda Universal adlı bir klub var idi. Orada caz musiqiçilər fəaliyyət göstərərdilər. Məhəmməd Əliyev küçəsində yerləşən bu klubda vaxtı ilə 90-cı illərin birinci yarısında Salman Qəmbərov rayaldə, Adil Qədirov bas gitarada, Gennadi Qasiyev zərb alətlərində və Tofiq Şabanov saksafonda ifa edərdi. 1994-95-ci illərdə elə Tofiq Şabanov orada həm Azərbaycan melodiyalarını caz stilində, janrında ifa edərdi və həmçinin məşhur caz standartları ifa edərdilər. Məsələn, Coltrane'in My Favorite Things caz standartında soprano saksafonda Şabanovun mükəmməl solosu yadda qalan olub. Bu kolleksivdən əvvəl isə sözü gedən klubda bəstəkar Vagif Gərazadə, klavişçi Azər Allahverdiyev, zərbçi Tofiq Cabbarovdan ibarət olan bir ansambl çalışardı. Və indi hal-hazırda həmin kolleksivin çıxışına baxacaq. Bəstəkar Vagif Gərazadənin Novruzu kompozisiyasında fikir verin, milli musiqi ladı üzərində soprano saksafonda Coltrane sayığı necə gözəl mükəmməl improvizə edir Tofiq Şabanov. Haqqında bəhs etdiyimiz əfsanəvi musiqiçimiz, caz saksafonçu Tofiq Şabanovdan danışarkən tez-tez olsaydı, etsəydi kəlmələrindən istifadə edirik. Məsələn, bəstəkar və piyanoçu Vagif Sadıxov mənə bildirir ki, əgər Tofiq Şabanov Moskvada fəaliyyət göstərsəydi, o bəlkə də Aleksey Zubovdan da irəli qabağa gedərdi. Bəs nə idi onun kariyera yolunda inkişafına mane olan? Tofiq Şabanovun həm şəxsi həyatı, həm kariyera baxımından, həm də sağlamlıq baxımından ona maneçilik törədən əsas məqam onun spirtli içkilərdən və alkoqolizmindən əziyyət çəkməsi idi. Çox təəssüf ki, bir çox caz musiqiçilərin bəlasına çevrilmiş bax bu xəstəlik Charlie Parker'dan tutmuş, eləcə də Tofiq Şabanovda da öz təsirini göstərib. Bax elə indi izlədiyimiz kadrlar onun ölümündən 8 gün əvvəl 1997-ci ildə 23 avqust tarixində caz piyanoşumuz Əminə Figarovanın Bakıya səfəri zamanı olan görüntüləridir. Əminə Figarovanın müşahidəti ilə Tofiq Şabanov qarşısında ilk dəfə gördüyü harmonik düzümləri elə gözəl, elə məharətlə ifa edir ki, ölümünə 8 gün qalmış. Təəssüf ki, Tofiq Şabanov Bakıda ilk caz klubun açılışını görmədi. O, avqustun 31-də dünyasını dəyişmişdi. Caz klubu isə oktyabrda açıldı. 2003-cü ildə açılan Bakı Caz Mərkəzinin açılışını görmədi. Bəlkə də görsəydi, məişət problemlərindən içkidən uzaq olsaydı, hər şey başqa cür olardı. Tofiq Şabanovun ölümü də ayrıca bir faciəli mövzudur. Dostları, yaxınları bildirirlər ki, ölümünə bir neçə gün qalmış çox əsəbi və narahat görünürdü. Və sonuncu dəfə xeyli miqdarda spirtli içki qəbul edən Tofiq Şabanov yaşadığı mənzildən, evdən, yəni 5-ci mərtəbənin eyvanından özünü yerə ataraq, elə yerindəcə keçinir. Bu mənə əfsanəvi trubaçı Chet Baker'ı xatırlatdı. O da bu cür həyatına son qoymuşdu. Beləliklə, əfsanəvi saksafonçumuz 1946-cı ilin 10 oktyabr tarixində doğulmuş Tofiq Şabanov 1997-ci ilin avqustun 31-də gözlərini əbədi olaraq bu həyata yumur. Verilişimizin sonunda onun ifasında Əzizə Mustafazadə ilə birlikdə olan
duetinə tamaşa edəcəyi Angel Eyes. Gələn görüşlərə qədər. Sağ olun.